gördük sizi, əziz dostlarım. Mənim adım Həlimə Gəmərlinskaya-dır. Mən psixoloji problemlər, psixoloji dəstək, insanların, şirkətlərin, işçilərin inkişafı, hədəflərə çatma sferasında 18 illik təcrübəm var. Və rəy liderliyi nədir, onun əsasları, prinsipləri, uğur qazanma və bu sferada hansı mərhələlər var, həmin bu təcrübəni sizlə paylaşmaq istəyirəm. Beləliklə, dostlarım, mən sizi Bakı Musiqi Akademiyasında 25-26 may Milli Marketing Forumunda gözləyəcəm. Görüşərik!